Salam, hər vaxtınız xeyir olsun. Əziz şagirdlər, dəyərli izləyicilər. Deməli, bugün İMHŞM Riyaziyyat Sınaq Toplusu 70 sınaq kitabından yer nəşr olan sınaq 5-in izahına baxacaq. İzaha keçməmişdən qabaq hər zaman kimi xatırladım ki, kanala abunə olub fikirlərinizi bölüşməyi unutmayın. Fikirlərinizi yazın, rəy bölməsində qeyd edin. Hər birinizin fikirlərinə tək-tək cavab verəcəm. Gəlin, keçək. Deməli, 4 dənəsinin izahını vermişəm, kanalda var. Bugün 5-cinin inşallah izahını verəcəm. Deməli, vaxt itirmədən gəlin, keçək izahlara. Baxaq. Deməli, başlayaq birinci sualdan. Birinci sualda bizə nə deyir? Deyir ki, irrasional ədədi göstərin. Gəlin, bunu biraz balacalaşdıraq. İrrasional ədəd. Kök altında 27, bunun birincisi. A variantında. Kök altında 27-ni mən 3 kök 3 kimi sadələşdirirəm. Və aşağıda da kök 3. Və buradan kök 3 dərc edir. Bərabərdir 3-ə. Aha. Kök altında B variantına baxaq. Mən 12-ni necə sadələşdirə bilərəm? 12-ni 2 kök 3 kimi sadələşdirə bilərəm. Bölünsün 4. Buradan 4 ilə burada qalır 2. Kök 3 bölünsün 2. Bu da irrasionaldır. Doğru cavab B variantı. Vəssalam. Qalanlar təbii ki, hamısı irrasional, rasional olacaq. Malın satış qiymətinə 20% endirim edildi. 1. İkinci sual daha doğrusu. 100. 20% endirim olub, olunub 80. Deyir ki, neçə faiz artırmaq? Artırmaq deyirsə, çoxu bölürsən aza, vurursan 100-ə. Bu da bərabərdir. Deməli, 100, 2, 0 bölünsün 80. Bu da bərabərdir 125. Deməli, nə qədər artırmaq lazım imiş? 25%. Bərabər yanlı düz bucaqlı 3 bucağın hipotenuzun uzunluğu 24 cm. Üçüncü suala baxaq. Bərabər yanlı düz bucaqlı 3 bucaq götürək. Hipotenuzun uzunluğu 24-dürsə, bərabər yanlı olduğuna görə düz bucaq təpəsindən çəkilən təmbələni tapın. Bu təmbələn həm hündürlükdür, həm təmbələnin özü, həm də mediandır. Və burada möhtəşəm üçlü yaranır. 12, 12, 12. Deməli, təmbələr uzunluğu olacaq 12. Dördüncü suala baxaq. Uyğun tərəfi perpendikulyar olan bucaq müxtəlif adlı bucaqdır. Müxtəlif adlı bucaqdırsa cəm 180-dir. Biri 125-dirsə 180-dən 125-i çıxıram. 5 5 D variantı. Müxtəlif adlı bucaqların cəmi 180-dir. Eyni adlı bucaqlar bir-birinə bərabərdir. 5-ci suala baxaq. Gəlin bura bir H deyək. Birinci H kvadratı bizə B kvadrat minus A kvadratını istəyir də hər şey verib. H kvadrat bərabərdir. A kvadratı çıxılsın. 3-ün kvadratı 9. H kvadrat bərabərdir. B kvadrat çıxılsın. 7-ün kvadratı 49. Bunları gəlin tərəf-tərəfə. H-lar bərabərdir deyə A kvadratı çıx 9 da bərabər olacaq. B kvadratı çıx 49-a. Aha. Gəlin belə eləyək. Mənfi 9 üstə gələk 49 bərabərdir B kvadratı çıx A kvadratı. B kvadratı çıx A kvadratı bərabərdir 40-a. Doğru cavab B variantı. 6-cı suala baxaq. İfadəni sadələşdirin. Baxaq. Deməli. 6-cı sual. Bunu mən yuxarısını və aşağısını eyni bir ədədə vuraq ki, bu irrasional, belə deyək də, virgül itsin. Gəlin bunu yuxarısını da aşağısını da ona vuraq. Ya da heç ona vurmaq eyd. Buradan 0,5-i çıxarda bilərəm qarşı. Heç vurmaq ehtiyac yoxdur. Sadə bir yolla eləmək lazımdır. Normal olaraq həll aydındır. Sadəcə sadə bir yolla. Buradan 0,5-i çıxarsan qarşıya. Qalacaq x minus 3. Çıxılsın. 0,4 x çıx 1,2. Ya da gəlin belə deyək. Buradan da 0,4-ü çıxarsaq. Qalacaq x çıxılsın 3. Aşağıda x çıxılsın 3-ün çöldən kvadratıdır.
Bu 2 ilə bunun biricidir. Ortaq məxrəc eləyə bilərəm. Ortaq məxrəc olacaq 0,5 vurulsun x minus 3. Birinci məxrəcinə bölüb sürətinə vuranda bir 0,7 qalır. Çıxılsın. Məxrəcinə bölsə x minus 3 dəyə gedir 0,5 qalır. 0,5-i də 0,4-ə vuranda deməli 0,2 qalacaq. Bu da bərabərdir. 0,5 0,5 vurulsun x minus 3. Buradan 0,5 dərəcə gedir. 1 bölünsün x minus 3. 60 yox 6. B variantı 6'da. 7'ye baxaq. Uzunluq 8 pi olan çevrənin 60 dərəcəli qövsün uzunluğunu tapın. Uzunluq 48 pi isə L bərabərdir 2 pi yer. Bu da bərabərdir 48 pi-yə. 48 pi-yə. Aha. Pi-lər gedir. 2 R bərabərdir 48. R bərabərdir 24. 60 dərəcəli qövsün uzunluğunu istəyir məndən. L bərabərdir. Üstürüm nətəridir? Pi R alfa böl 180. Alfa burada mərkəzi bıçaqdır. Yəni qövsün mərkəzi bıçaqla belə deyək. Pi vurulsun R 24 vurulsun alfa 60 bölünsün 180. 180-dən 60 gedir 3. 24-dən 3 gedir 8. Bərabərdir 8 pi. Doğru cavab A variantı. 8. A çoxluqlarının sayı 64-dür. Tutaq ki A-nın elementlərin sayı M-dir. B-nin elementlərin sayı N-dir. A-nın A-çoxluqlarının sayı 2 üstü M bərabərdir 64. M bərabərdir 6. B-nin A-çoxluqları sayı 128. 2 üstü N bərabərdir 128. N də bərabərdir 7. Bir də bizə deyir ki, AB fərqinin A-çoxluqlarının sayı 8-dir. Bunun A-çoxluqlarının sayı 2 üstü K bərabərdir 8-ə. K da bərabərdir 3-ə. Deməli, bu 3 AB fərqidir. İndi gəlin, eləri V-dən quraq. Bura A, bura B. AB fərqi 3-dür. Bura yazıram 3. A-nın elementlərinin sayı 6 idisə, bura yazıram 3. B-nin elementlərinin sayı 7 idisə, bura 4 yazmalıyam ki, 7 olsun. Və bizə deyir ki, birləşmənin neçə elementi var? 3 plus 3 plus 4. Bu da bərabərdir 10. Doğru cavab C variantı. 9. Baxaq. 9-un sonuna baxaq. Daxilə çəkilmiş bucaq çökəni qövsün yarısıdır. Bura 2x minus 15-dirsə, onda bura olacaq. Deməli, 4x çıxılsın 30. Çünki yarısı 2x minus 15-dirsə, onda bunun 2 misli 4x çıx 30 olur. Və mərkəzi bucaq çökənliyi qövsün dərəcə ölçüsünə bərabərdir. Yəni, 3x üstə gələ 20 bərabərdir 4x minus 30. Buradan da x bərabərdir 50-yə. Zatən bizdən də x-i soruşur. Y variantı. Onun suala baxaq. Gəl x-ə bir dəfə 1 verək. 1 verəndə görək üstə eləyir, tək eləyir. 5 vur 1, üstə gələ 3 üstü 5. 5-in üstü 5, 8 üstü 5. 8 üstü 5. 8 üstü 5, 8 vur, 8 vur, 8 vur, 8 vur, 8. Kimi baxa bilərik? Aha. Deməli, bunun son rəqəmi 4. Buna vuranda 2. Görürsünüz, hamısında bir-birinə vuranda nə olur? Cüt olur. Deməli, biz x-ə tək verə bilərik. Yəni, bunu göstərmək istəyirdim sizə. Əzbər şəkildə demək istəmirəm sizə. Bunu göstərmək istəyirdim sizə. X 1 versək, aşağıdakılardan hansı təkdir? Bu eləyir 5, 8, 10, 10, 4. Hansı tək oldu? A variantı. Əyəni şəkildə gördü. Radius 10 olan çevrənin diametrini tapın. 11. Radius 10-dursa, təbii ki, diametri nə olacaq? 20. D variantı.
Deməli, 12-ci suala baxaq. Gəlin bunu sadələşdirək. Ortaq məxrəc edək. Ortaq məxrəc olacaq. A çıx B. A plus B. Birinci məxrəcinə böləcəm, sürətinə böləcəm. Olacaq A over olsun A plus B. Çıxaq. B vurulsun. A çıx B. Aha. Vurulsun. Deməli, yuxarıda olur A kvadratı çıx B kvadratı. Aşağıda da olur A kvadratı üstə gələr B kvadratı. Deməli, gəlin indi sadələşdirmə aparaq. A kvadratı üstə gələr AB çıx BA üstə gələr B kvadratı. Bölünsün A kvadratı çıx B kvadratı. Vurulsun A kvadratı çıx B kvadratı. A kvadratı plus B kvadratı. Biri verəcək də bu bizə çox güman ki. Bunlar getdi. Bununla bu getdi. Burada fikir verin. A kvadratı üstə gələr B kvadratı qalıb. Bunlar da gedir. Bərabərdir 1-ə. B variantı. 13-ə baxaq. Əslində bunu aparıb yerinə də qoya bilər. Amma ehtiyac yoxdur. Gəlin birinci bunu belək. A-nı AB-yə böləndə 1 bölünsün B. B-ni AB-yə bölək. Üstə gələk 1 bölünsün A. Bərabərdir. 1 bölünsün B 0,4. Və mənfini qabağa açsam 1 bölünsün A 3/4. Bu da bərabərdir. 1-i 10/4-ə böləndə 4/10 çıxılsın 4/3. Bu da bərabərdir 4/7. Bu da bərabərdir 1 dəfə 3 30/4 7 dəfə 75. Belə. 1,75 B variantı. 14. Deməli, deyir, bir işi Məhəmməd 8 günə, Mustafa 24 günə bitirir. Onlar birlikdə 2 gün işləyib. 8-də 1, 1 gündə gördüyü işləri toplayıram və deyir, 2 gün işləyiblərsə vururam 2-yə. Gəlin bunu tapaq. Olacaq 24-də 4, vurulsun 2, bərabərdir 3-də 1. Deməli, 3-də 1-ni görüblər. 2 gün sonra işləyəndən sonra Məhəmməd işdən çıxır, buna görə Mustafa qalan işi. Görək, nə qədər qalıb? 1 çıxılsın 3-də 1, bərabərdir 3-də 2-si qalıb. Mustafa qalan işi. Mustafa neçə günə yerinə yetirirdi? 24 günə. Vurulsun 24. Bundan bu gedir 8. 8 əfədə 2-nin 16. Deməli, Mustafa 16 günə yerinə yetirər. Yəni, bitirər. Baxaq 15-ci suala. 15. Deməli, 74, 48, çıxıram 180. Cəm 180 olmalıdır. Bura olur 58, təbii ki. İndi mümüş bıcağı baxıram. X. Üstə gələk 58, üstə gələk 64, bərabərdir 180, x üstə gələk 5, 6, 11, 12, 122, bərabərdir 180, x də bərabərdir 8, 5, 58, x istəyirdi bizdən. Sonra 16-cı sual. 16-cı sual çox gözəl bir sualdır. Gəlin baxaq. Deməli, gəl bunu hər tərəfin kvadrata yüksələ. Birincinin kvadratı, birinci vurulsun ikinci, vurulsun iki misli, plus ikincinin kvadratı bərabərdir 2. Gəl bunu sadələşdirək. A kvadratı üstə gələk, 1 bölünsün 16A-nın kvadratı. Deməli, bu A-lar gedir, bununla da bu gedir, burada qalır 2. 2 çıxılsın 2-də 1. 2 çıxılsın 2-də 1. Bu da bərabərdir. 2 çıxılsın 0,5, 1,5. Aha, bunu belə aldım. İndi buradan mən nə edəcəm? 16-nı çıxarıram önə. Olur A kvadratı, üstə gələk 1 bölünsün 16 A kvadratı. 16 vurulsun. 1 kvadratı üstə gələk 1 bölü A kvadratı mən bilirəm da nə idi? 1,5, yəni 2-də 3. 2-də 3. Bununla bu gedir. Burada qalır 8.
8 dəfə də 3-ün 24. 16, doğru cavab 24. Bir düz xətt üzərində 6 nöqtə qeyd olunubsa, ucuları bu nöqtələrdə neçə müxtəlif parça var? N vuraq, N çıxılsın 1 böl 2. 6 vurulsun, 5 bölünsün 2. Bu da bərabərdir 15. Eyni kütləri, 18-ci suala baxaq. Eyni kütlədə isə ikisinin də kütləsi x-dir. Biri 40% şəkərdir, yəni 0,4x şəkərdir. Birinin də 0,7x şəkərdir. Qarışdırılırsa, məhlul məhlulla qarışdırılır 2x. Bizə zaten şəkər lazımdır, başqa su ehtiyac deyil. 1,1 x. Faizlə miqdarını tapanda maddə, yəni 1,1x bölünsün məhlul, vur 100. Bərabərdir. X-lər gedir. 110 bölünsün 2. Bərabərdir 55. Doğru cavab. 19-a baxaq. Deməli, 19-un sualda bizə bir diaqram verib. Yeni səhifəyə keçək. Ümumi uşaqların sayı. Deməli, 2 alan uşaqlar 19. 2 alan uşaqların sayı 30'dur. 3 alan uşaqların sayı 20'dir. 4 alan uşaqların sayı 60'dır. 5 alan uşaqların sayı 10'dur. Gəlin görə indi bunların cəmi nə qədərdir? 30, 50, 60, 120. Deməli, 120 uşaq var. Mənə deyir ki, 4 qiyməti alan uşaqlar. 4 qiyməti alan uşaqların sayı nə qədər? 60 nəfər. Deməli, 120 yarısıdır da. Bu da 360-ın da yarısı nədir? 180. Deməli, 180 dərəcəli bucaq uyğun gəlir. Belə də baxmaq olar. Və yaxud da bunlara x deyib, toplayıb 360-a bərabər edib, x-i tapıb elə də yerinə yazmaq olar. Belə də baxmaq olar. İndi kimə necə rahatdırsa. 20-ci suala baxaq. 51 işin 4-də 1-in bitirdikdən sonra 2 gün daha çalışaraq. 4-də 1 işi x-dir. 4-də 1-in üstünə 2 gün də çalışaraq bərabərdir. İşin 5-də 3 hissəsini görüb. 20-yə vursaq, 5x üstə gələk 40 bərabərdir. 12x 7x bərabərdir 40. X də bərabərdir 40 böl 7. Mənə deyir ki, əli işin 10-da 7-si neçə günə tamamlayar? Vurulsun 10-da 7. Bu da bərabərdir 4. Deməli, neçə günə tamamlayar? 4 günə. 21. Baxaq. 21-in sadə yolundan həllini necə demək olar? Bizə bunu istəyir. Sadə yolundan həlli yoxdur. Elə... Əvəz etmə üsulüylə gəlin eləyə, ən gözəli. Birincidən B-ni tapaq. B bərabərdir 6-4A. Gətirək ikincidə qoyaq yerinə. A vurulsun, B-nin yerinə 6-4A. Bərabərdir 2-yə. 6A çıx 4A kvadratı. Çıx 2 bərabərdir 0. 4A kvadratı, çıx 6A, üstə gələ 2 bərabərdir 0. Hər tərəfini 2-yə bölsəm, 2A kvadratı, çıxılsın 3A, üstə gələ 1 bərabərdir 0. Diskriminatla köklərini tapsam, 9 üstə gələk. 2-yə böldüm. B-nin yerinə 6-4A bərabərdir 2. 6A çıx 4A kvadratı çıx 2 bərabərdir 0. 4A kvadratı çıxılsın 6A plus 2. Hər tərəfini 2-yə bölsəm 2A kvadratı 3. 9 çıxılsın 8 bərabərdir 1. A1 bərabərdir. Gətirib yerinə yazsam, 3 üstə gələk, 1 bölünsün, 4, 1. A2 bərabərdir, 3 çıxılsın, 1 bölünsün, 4. Bu da mənə verir 0,5.
İndi gətirib A'nı burada yerinə qoysam, çox güman ki, ikisi də ödənəcək. Birincini yerinə qoyaq, görək bizə nə verir. A'nın yerinə 1'i qoysam, 1 üstə gələk, 2 bölünsün, 1 bərabərdir 3'ə. A'nın yerinə 0,5'i qoysam, 2,5 bölünsün, 0,5 bərabərdir 5'ə. Yəni 3 və 5 hər ikisi doğru cavab kimi götürə bilərsiniz. Aha, 22-ci suala baxaq. Deməli, 22. A kiçikdir modulda. A, burada təbii ki, sən A'nın mənfi halına baxarsan. Çünki modul özündən böyüksə, deməli A mənfidir. A kiçikdir 0. Və B də buna bərabərdirsə, deməli B'də böyükdür 0'dan. Çünki modul müsbət ədədə bərabər olmalıdır ona görə. Aha, birinci moduldan mənfi çıxacaq. Üstə gələk. Aha. A üstə gələk B. Məsələn, sən burada tutaq ki, gəl belə edək. Məsələn, A'ya verdin mənfi 3. A'ya verdin mənfi 3. Məcbursan A'ya mənfi 3 versən B olacaq 3. O zaman bu ikisinin cəmi bizə verəcək 0. Üstə gələk 0. B müsbətdir deyə olduğu kimi çıxır. Yəni çıxılsın B bərabərdir, bərabərdir. Mənfini çıxarsam qalığa A plus B. Yenə də A plus B bizə 0'ı verir. Məhz mənfi 0 deyə bir şey yoxdur. Deyə bir ki, 0 doğru cavabdır. Maraqlı sual idi əslində. 23-cü suala baxaq. Hesablamadır. İndi oturaq səbirindən bir-bir hesablayaq. Birinci, bu mötərizən için hesablayıram. 3'də 6 çıxılsın 3'də 1. Bu edir 3'də 5. Bunu hesabladım. 2'də 1 vurulsun 3'də 5. Bərabərdir 6'da 5 bu elədi. Sonra. İndi birin üstünü 2'də 1 gələcək. Olacaq. 1 tam 2'də 1. Bu da bərabərdir 2'də 3. Bu da olacaq deməli 3'də 1 vurulsun 1 tam 2'də 1, 2'də 3. Bərabərdir 2'də 1. Aha. Buradan almışdım 6'da 5. Çıxılsın 2'də 1. Bərabərdir 6'da 5. Çıxılsın 6'da 3. Bərabərdir 6'da 2. 3'də 1'ə də böləndə tərsinə vuracam. Vurulsun 3. Bundan bu gedir. Burada qalır 2. Bu da bərabərdir 1'ə. Belə. 24-cü suala baxaq. 24-cü suala diqqət edin. 24-cü sualda fikir verin. Bu alifədirsə, o zaman bura olur 2 alifə. Bu 2 alifədirsə, avtomatik olaraq bunun bu biri tərəfi olmalıdır. Nə olmalıdır? Tam 360 verdiyinə görə 360 çıxılsın 2 alifə. Onda bu O bucağı da bizdə nə olmalıdır? Bu O bucağı da olmalıdır. 360 çıxılsın 2 alifə. Çünki mərkəzi bucaqdır. O mərkəzi çevirə. Söykənlik qövsə bərabərdir. Və 360 çıxılsın 2 alifə. Üstə gələk alifə. Üstə gələk 72. Üstə gələk 40. Bərabərdir 360-a. 4 bucaqlığın daxili bucaqları. Bununla bu getdi. Mənfi. Alfa üstə gələk 112 bərabərdir 0. Alfa da bərabərdir 112. Doğru cavab. 25-ci suala baxaq. X 90 58. Deməli 2x üstə gələk 90 üstə gələk 58 bərabərdir 180. 2x üstə gələk 8, 14, bərabərdir 180, 2 kez bərabərdir 2, 8, 7'dən 4'ün 3'ü, x də bərabərdir 16. Bizdən istəyir D, O, B'ni, yəni 90 plus x'i. D, O, B də bərabərdir 90 üstə gələk 16, bu da bərabərdir 106. Belə. Uğurlar arzu edirəm hər birinizə. İnşallah növbəti izahlarda görüşərik. Növbəti izahlarımız buraxılış imtihanlarına 2021-22-23 olacaq Allahın izni ilə. Sağ olun, özünüzü qoruyun, bol bol uğurlar.